hadisələri. Yaxşı, bu təhər-təhər hadisələri ilə bağlı neçə il bundan qabaq olurdu bu proses? Orada Nəcməddin Sadıqı günahlandırırlar, bacısı oğlunu günahlandırırlar. Yəni ki, məndə olan məlumatlara görə də həqiqətən də elədir və burada bir cinayət hadisəsi var. Bu respublika prokuror, hərbi prokurorluğu xardadır, mən başa düşmürəm. Çıxıb niyə məlumat vermir ki, bu insanların Vəliyev. Üzr istəyirəm, o məmurların qulağından tutub aparıb tuturmaq lazımdır ki, get hesabat ver ki, nə baş verib burada, hansı proses baş verib bura. Get cəmiyyətə hesabat ver, bu cəmiyyət bilsin ki, burada nə baş verib. Deməli, otururlar, susurlar, heç kim dinmir. İndi biri deyir ki, xanların günahı yoxdur, biri deyir ki, nə bilim, Nəcməddinin günahı yoxdur, qardaş hamının günahı var. Burada cinayət hadisəsi baş verir, siz məsuliyyət daşıyırsınızsa burada, sizin hamınızın günahı var burada. Siz çıxıb hesabat verməlisiniz bu insanlara, həmən o ailələrinə ki, hesabat verməlisiniz, kimin günahı varsa, xəyanətkardır deyin ki, bu xəyanətkardır. Xəyanəti olmayana niyə öldürülüb, niyə həbs olunub, niyə işgəncə verilib, onu kim edib, onun cəzasını verilməlidir. Onda siz xanlar Vəliyev get tutmalısan, sən Nəcməddin Sadıqovu, Anar Əzizovu. Bunların, Ramin Əskərov. Ramin Əskərov da hər kimdir bilmirəm mən. Bax yaxşı. Bunları siz eləmirsinizsə, onda siz işləmirsinizsə, burada nə deməkdir? Deməli ki, bu siz oturursunuz ancaq vəzifədə orada pul qazanmaq üçün. Ancaq bir əskər bir əskərə bir şillə vuranda onu ya 3 il içəri basarsınız ya da ki 3000 5000 pul alırsınız ki həbs olunmalıdır. Sizin işiniz bundan ibarətdir onda. Yaxşı, bu bir də hadisə baş verir. Bu çıxıb bir dəfə mətbuat qarşısına, mətbuat qarşısına çıxma. Çıx ASTV-dən, İctimai TV-dən hesabat ver. Nə baş verib burada? Açan çıxıb. Bu insanlar da əl çəksin sizdən də. Bu deməli bunlara sərf edir ki, bu məsələni uzatsınlar. Hansı qüvvələr, hansı maraqlı qüvvələr var ki, bu prosesləri uzatsınlar. Azərbaycanda belə bir bu da elə etimadsızlıqdır. Azərbaycanda bir depressiya yaşılsın insanlar, insanlara qarşı bir dövlətə qarşı bir etimadsızlıq olsun. Bir dövlətdən irgənc bir iyrənmiş formada insanlar olsunlar ki, bizim dövlətimiz və bizə qarşı münasibəti budur. Amma o ailələrə gedib hesabat versinlər bunlar ki, sizin yoldaşınız, sizin oğlunuz, sizin bu xəyanətkardır və yaxud da ki, xəyanətkar deyil. Bunun hesabatını verməlisiniz siz. Amma çox təəssüf olsun ki, biz bunu görmürük. Ona görə də gedib bu siyasi rəhbəri, Murazi Teyran buradan, ölkə rəhbərinə bunları tutmaq lazımdır. Çıxın, hesabat verin bu xalqa. Nə üçün bu proseslər belə olub? Aydındır.